Bizden evvel gelenler gelenden sonra bizim için bura temizlenip hazırlanmayıp peçine demirler. Peçine cedirler. Her otakta eğilir vaziyette. Bütün otaklarda eğilir vaziyette. Bu şkafa bak. Bunun içinden evvel başta torpağı izi geliyor. Yaş torpağı. Gazet kalıp tökür. Bu yaş torpağı. Sonra kapının tutacağı bak mikropla, cemaat mikroptu da mikropla mübarizə var. Bu neydi böyle? Ben buradan tutun dedi. Ayak yoluna. Gel buraya bak. Onu yerden götürmeliyim orada şeyi. Ne onu seçimden tutulmasa. O nədir? Deyirəm təmizlikdən danışır. Deyirəm baxın niyə yerdədir? Deyir ki şeydir. Sizdən əvvəlki eləm o ülkədə. Deyirəm bizdən əvvəlkindən sonra təmizlənməyib bura. Heç nə çıxdı getdi sonra. Bizə xəstələr. Yəni bizdən əvvəlki xəstələr. Təmizlənmək üçün girən kirli çıxar. Bəzi zibil qabın boşaldım da var. Bunu boşaldım. Bu da çətindir. Başqasını zibilin qoyublara bilmirəm ki. Eyni vəziyyət. Buranı da çəkin. Pozuna baxın buranı. Tozuna bir dana baxın buranın. Biraz yuxarıdan götürüb baxın. Baxın kirinə baxın oran. Görsənir də. Baxın, bax burada indi biz nə edə bilərik də bura? Hamısı toz torpaq. Masanın üstə yemək yerlər bunun. Taxta islanıb sonra da quruyub. Burada olsun elə xan özünü psixoloji olaraq xəstə sanır. Burada kim yatsa xəstə çıxacaq olsun. Beyin olaraq xəstə çıxacaq. Deyir niye belirli? Deyir sizden kabak gelir. Bizden kabak gelir, hastalık ama biz hastalık değil mi? Eğer deyip sabah dersin, bize deyilsin.